keçmiş MTN generalı Akif Çovdarovanın müsaidə edilmiş əmlakları özünə qaytarılmayacaq. Bununla bağlı Ali Məhkəmənin hakimi Rəşad Abdullov qərar çıxarıb. Belə ki, məhkəmə prosesində Akif Çovdarovun yaxınlarına məxsus 13 milyon 342 min manatlıq əmlakın müsaidəsi ilə bağlı Baş Prokurorluq tərəfindən verilmiş protestə baxılıb və məhkəmə əmlakların cinayət vasitəsi ilə əldə edilmiş pullarla alındığı qənaətinə gələrək protesti təmin edib. Qərara əsasən, əmlakların xüsusi müsaidədən azad edilməsi üzrə məsələ maddi və prosessual hüquq normalarının pozulması ilə həll edildiyindən Bakı Apellyasiya Məhkəməsinin 22 dekabr 2022-ci il tarixli qərarı ləğv edilib və iş yenidən baxılması üçün Apellyasiya Məhkəməsinə göndərilib. Hakim eyni zamanda zərər çəkmiş və mülki iddiaçı Cəfər Səfərovun kassasiya şikayətini də təmin edib. İş üzrə maraqlı şəxs Çingiz Əsədovun şikayəti qismən təmin edilib. Hatırladaq ki, Akif Çovdarov 2015-ci ildə həbs edilib. Bakı Hərbi Məhkəməsinin hökmü ilə keçmiş MTN generalına 12 il həbs cəzası verilib. Çovdarov 2020-ci ildə əfsərəncamı ilə azadlığa buraxılıb. 2022-ci ilin dekabr ayında Bakı Apellyasiya Məhkəməsi Akif Çovdarovun yaxınlarına məxsus 30 milyonluq əmlakın müsaidədən azad olunaraq sahiblərinə qaytarılması barədə qərar qəbul etmişdi.